Sosial şəbəkələrdə yeni video yayılıb. Videoda əsgərimiz qarın üstündə yatıb şərhsiz videonu təqdim edirik. Azərbaycan Dövlət Pedaqoji Universitetinin iki müəllimi vəfat edib. Oxu24.com xəbər verir ki, universitetin fizikanın tədrisi texnologiyası. Kafedrasının dosent Natiq Əliyev dünyasını dəyişib. Eyni zamanda kafedranın digər dosenti Tacəddin Vahidov da vəfat edib. Azərbaycan Prezidenti İlham Əliyev Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının Cəbrayılın azad olunmasına görə medalı ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Belə ki, sərəncama əsasən General-Leytenant Hikmət Mirzəyev, General-Leytenant Əfqan Naxiyev, General-Leytenant Kərim Vəliyev, General-Mayor Ramin Baxırov, General-Mayor Mais Bərxudarov və General-Mayor Anar Kərimov da var. Allah onları qorusun, Allah şəhidlərimizə rəhmət eləsin. Xalq artisti Səfurə İbrahimova vəfat edib. Oxu24.com xəbər verir ki, bu barədə jurnalist Əli Novruzəliyev Facebookda yazıb. Səfurə İbrahimova 1938-ci il dekabr ayının 27-sində Bakıda doğulub. Aktrisa qaynana tütək səsi Bizim Cəbiş Müəllim İstintaq davam edir kimi milli filmlərdə rol alıb. Allah rəhmət eləsin. Prezident İlham Əliyevin dekabrın 25-də Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının Zəngilan, Füzuli və Xocavəndin azad edilməsinə görə təltif etməsi barədə xəbər vermişdik. Oxu24.com xəbər verir ki, təltif edilənlər arasında şəhid kiçik gizir Xudayar Yusifzadə də var. O, ölümündən sonra Zəngilanın azad olunmasına görə medalına layiq görülüb. Oxuduğu Vətən Yaxşıdır mahnısı ilə dastana dönən Xudayar dekabrın 15-də Azərbaycan bayrağı ordeninə layiq görülmüşdü. Qeyd edək ki, 22 yaşlı Xudayar Yusifzadə oktyabrın 23-də Zəngilanın Ağbənd qəsəbəsi uğrunda ağır yaralanaraq şəhidlik zirvəsinə ucalıb. Allah rəhmət eləsin.
Xəbər verdiyimiz kimi Prezident İlham Əliyev Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının Cəbrayılın azad olunmasına görə medalı ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Panorama AS xəbər verir ki, sərəncama əsasən təltif olunanlar arasında topçu Vüsal ləqəbi ilə tanınan əsgər Şah Kərimov Vüsal İslamoğlu da var. O, Prezidentin imzaladığı sərəncamla Cəbrayılın azad olunmasına görə medalına layiq görülüb. İnsan beşikdə böyüyər qəbirdə yatmaq üçün qəhrəmanlar can verər yurdu yaşatmaq üçün. Allah bütün şəhidlərə rəhmət eləsin. Allah qazilərimizə şəfa versin. Prezident İlham Əliyev üzrə hərbi xidmətdən tərxis etmə haqqında sərəncam imzalayıb. Oxu24.com xəbər verir ki, sərəncama əsasən Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 28 sentyabr tarixli 2280 nömrəli sərəncamına əsasən hərbi xidmətə çağırılmış hərbi qulluqçular 2020-ci il dekabrın 25-dən 2021-ci il aprelin 15-nədək mərhələli şəkildə səfərbərlik üzrə hərbi xidmətdən tərxis ediləcəklər. Müdafiə Nazirliyi və Dövlət Sərhəd Xidməti bu sərəncamın birinci bəndinin icrası barədə Azərbaycan Respublikasının Prezidentini mütəmadi olaraq məlumatlandırmalıdır. Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etməlidir. Gələn il üçün Azərbaycanda yaşayış minimumunun məbləği açıqlanıb. Əvvəlki illə müqayisədə artım var. Oxu24.com xəbər verir ki, bu 2021-ci il dövlət büdcənin layihəsində əksini tapıb. Bildirilib ki, gələn il üçün yaşayış minimumu ölkə üzrə 196.0 manat. O cümlədən əmək qabiliyyətli əhali üçün 207.0 manat, pensiyaçılar üçün 162.0 manat, uşaqlar üçün 175.0 manat məbləğində proqnozlaşdırılır ki, bu da 2020-ci illə müqayisədə müvafiq olaraq orta hesabla 6.0 manat və ya 3.1% çoxdur. Sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, dekabrın 28-də gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Cənub-qərb küləyi gündüz şimal küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 2-5, gündüz 8-10, Bakıda gecə 2-4, gündüz 8-10 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 771 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 70-80. Gündüz 50-55% olacaq. Dekabrın 28-də Azərbaycan rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Bəzi yerlərdə arabir duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti. Gündüz 8-12 dərəcə isti, dağlarda gecə 2-7 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti olacaq.